Ermənistan prezidenti Armen Sarkisyan ölkənin baş naziri Nikol Paşinyanla görüşüb. Danışıqlar prezident administrasiyasında baş tutub. Tərəflər ölkədə yaranmış durumu müzakirə ediblər. Problemləri həll etmək yolları və siyasi böhranı aradan qaldırmaq üçün atılacaq addımları nəzərdən keçiriblər. Bu kontekstdə məsələnin həlli olaraq növbədən kənar parlament seçkilərinin keçirilməsi məsələsinə toxunulub. Bu arada Nikol Paşinyanın istefasını tələb edən müxalif etirazçılar Ermənistan Xarici İşlər Nazirliyinin binası qarşısında aksiya keçiriblər. Hüquq mühafizəçiləri fəalları dağıtmağa çalışıb. Vətəndaşlardan birinin yaralandığı bildirilir, ancaq bunun nə qədər ciddi olduğu hələ dəqiqləşməyib. Aksiya iştirakçıları Nikol xain və Nikol geç şüarları səsləndiriblər və hüquq mühafizə orqanlarının əməkdaşlarını güc tətbiq etməməyə çağırıblar. Bölgəyə yeni asayiş keşikçiləri göndərilib. Qeyd edək ki, səhər saatlarından xüsusi qüvvələr də daxil olmaqla çoxlu sayda hüquq mühafizə orqanlarının əməkdaşları nazirliyin qarşısına cəlb edilib. Bildirilir ki, Ermənistanın baş naziri Nikol Paşinyanın Xarici İşlər Nazirliyinə gələcəyi planlaşdırılırdı. Müxalif etirazçıların vətəni xilas etmə hərəkatının nümayəndələri Paşinyanın binaya girişini bağlamaq niyyətində olduqlarını bildirirdilər. Bir qrup etirazçı isə İrəvanda prezident iqamətgahı qarşısına toplaşıb.